أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إن الله اشترى من المؤمنين أنفسهم وأموالهم بأن لهم الجنة يقاتلون في سبيل الله فيقتلون ويقتلون وعدا عليه حقا وعدا عليه حقا وعدا عليه حقا في التوراة والإنجيل والقرآن ومن أوفى بعهده من الله ومن أوفى بعهده من الله فاستبشروا ببيعكم الذي بايعتم به فاستبشروا ببيعكم الذي بايعتم به وذلك هو الفوز العظيم التائبون العابدون الحامدون السائحون
التائبون العابدون الحامدون السائحون الراكعون الآمرون بالمعروف والناهون عن المنكر والحافظون لحدود الله وبشر المؤمنين العابدون الحامدون السائحون الراكعون الساجدون الراكعون الساجدون الآمرون بالمعروف والناهون عن المنكر والحافظون حدود الله الآمرون بالمعروف والناهون عن المنكر والحافظون لحدود الله وبشر المؤمنين وبشر المؤمنين بسم الله الرحمن الرحيم ولا تحسبن الذين قتلوا في سبيل الله أمواتا بل أحياء عند ربهم يرزقون
بسم الله الرحمن الرحيم. ولا تحسبن الذين قتلوا في سبيل الله أمواتا بل أحياء عند ربهم يرزقون. بل أحياء عند ربهم يرزقون. الله أكبر. بسم الله الرحمن الرحيم. إنا أعطيناك الكوثر. فصل لربك وانحر إن شانئك هو الأبتر. إن فصل لربك وانحر إن شانئك هو الأبتر. فصل لربك وانحر إن شانئك هو الأبتر. صدق الله العلي العظيم. اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار. على رسول الله وآله الأطهار. اللهم صل على محمد وآل محمد. الله سلام olsun peygamberə və onun paç əhli beytinə və İslam peyğəmbərimizin dəyərli qızı xanım Fatimə Zəhra salamullahi əleyhəyə, o xanımın qiyamət günündə şəfaətinin bizə nəsib olmasına, o xanımın həyat tərzinin bizə nümunə olmasına və onun həyat tərzindən ibrət götürməyimizə və icra etməyimizə peyğəmbərimizin paç müqəddəs ruhuna salavat deyək. Allahumma salli alə Muhammed və əli Muhammed. Allah bizim qəlblərimizdəki qaranlıqları Quran vasitəsilə işıqlandırsın. Allah bizi Quran oxuyub əməl edənlərdən qərar versin. Quranın ehtiramını uca tutanlardan və onu öyrənib öyrədənlərdən qərar versin deyənə
Peyğəmbər və Ali Peyğəmbərə gözəl bir şəkildə salavat deyək. Allahümmə salli alə Muhammed və Ali Muhammed. Həmişə özümüzə borc bilirik vətənimizin uğrunda canlarından keçmiş bütün şəhidlərimizi yad eləyək. Şəhidlərimizin məqamlarının uca olmasına, şəhidlərimizin övladları ki, böyüklər onların salamat olmalarına, qazi əskərlərə, məxsusən yaralı olanlara şəfa mərhəmət olmasına, xəstələrə şəfa verilməsinə, vətənimizin xidmətində dayanan bütün keşikçilərin salamat olması üçün Peyğəmbər və Ali Peyğəmbərə salavat deyək. Allahümmə salli alə Muhammed və Ali Muhammed. Bildiyimiz kimi əyyam günlərini yaşayırıq. Dəyərli Peyğəmbərimizin əziz qızı xanım Fatimə Zəhra salamullah əleyhanın mərifəti ilə qəlblərimizin dolmasına və o xanımın dünya və ahirətdə yanında olanlardan olmağımıza, o xanımla birgə olmağımıza, əhli əyalımızın, əhli beyt əleyhissalamlara xatir bağışlanmasına və bizdən sonra dünyaya gələcək, nəslimizdən dünyaya gələcək insanların salih və sağlam müvəhhid olmaları üçün Peyğəmbər və Ali Peyğəmbərə salavat deyək. Allahümmə salli alə Muhammed və əl Muhammed. Həmişə olduğu kimi dəyərli hacımızı dəvət edirik, onun şirin söhbətlərinin qəlblərimizdə təsirli olmasına, həm onun qəlbində, həm bizim qəlbimizdə söhbətlərin təsirli olmasına, eşidib əməl edənlərdən olmağımıza və hacıdan sonra dəyərli əhl-i beyt mədahi Hacı Teymur qardaşımız da lütf eləyəcək, öz nəfəsindən ehsan eləyəcək bu yolda, onların hər birinin salamat olması, aqibət axirətlərinin xeyli olması və bu yoldakı nə qədər xidmətlər olunur, görünən və görünməyən tərəflər hamısının salamat olması üçün Peyğəmbərimizin pak və müqəddəs mütəhər ruhuna salavat deyək. Allahümmə salli alə Muhammed və Ali Muhammed. Allah qəbul eləsin inşallah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Bari'il xəlaiqi əcməin. Baisil ənbiyai vəl mursalin. Xaliqis səmavati vəl ərəzin. Summa salatu və salamu alə Seyyidina və nəbiyyina və mavlana Əbil Qasimi Mustafa Muhammed sallallahu aleyhi və alihi və salləm və alihi tayyibina tahirina l-məsumin və lə'nətullahi alə ə'daihi məcma'in min əl-anə ilə qiyami yəvmiddin. Xanım Fatmey Zəhranın əyyam günləri başlayır. Bu münasibətlə başda İmam Zaman əleyhissalam olmaqla bütün əhl-i beyt dostlarına başsağlığı ərz eləyirəm və çalışaq bu günlər xanım Zəhra ilə olan əlaqəmizi, ondan olan rabitəmizi gücləndirək, möhkəmləndirək. Xanım Zəhranın həyatı və o hadisələr ki, başına gəldi, ümmətin xanım Zəhraya laqeydliyi, onun müdafiəsinə qalxmamaqları, bunlar əslində böyük bir dərddir və həm də təhlil olunmalı nöqtələrdir bizim üçün. Xanım Zəhranın istəyi şəxsi bir istək deyildi. Xanım Zəhra istəyirdi imamət və vilayəti müdafiə eləsinlər.
Özü üçün bir şey istəmirdi ki, insanlar seçim qarşısında qalsınlar ki, görəsən bunun dediyini qəbul eləyək, yoxsa eləməyək. İstədiyi şey İslamın təməl məsələlərindən biri idi. İstədiyi bu idi ki, vilayəti müdafiə eləyin, imaməti müdafiə eləyin. Xanım Zəhra özünü vilayətin müdafiəsinə vəqf elədi. Vilayət uğrunda bir əskər kimi düşdü, qapı-qapı insanları Allah vəlisinə dəvət elədi. İnsanları vilayətin müdafiəsinə çağırdı. Evi vilayətin səngəri idi xanım Zəhranın. Amma insanlar gəlmədilər, qulaq asmadılar, fikir vermədilər. Və heç narahat da olmadılar. O insanlar ki, Peyğəmbər zamanında bəlkə də fəzilətli insanlar kimi hesab olunurdular. Peyğəmbərə hörmət eləyirdilər, onun dəstəmaz suyundan təbərrük eləyirdilər. Amma həmin insanlar xanım Zəhranı müdafiə eləmədi. İstəyirəm bunun barəsində biraz düşünək, biraz təhlil eləyək, biraz baxaq mövzuya ki, nələr səbəb oldu ki, insanlar bu qədər suqut elədilər. İnsanların suqut eləməsinin səbəbini tapmaq lazımdır. Çünki onların suqut eləməsinin səbəbi namaz qılmırdılar, oruç tutmurdular deyil. Niyə insanlar dini dəyərlərə qarşı bu qədər laqeyd yanaşdılar? Bir cəmiyyətdə insanlar dini dəyərlərə hörmət eləmirlərsə, o dəyərləri yaşamırlarsa, yaşatmırlarsa, dini dəyərlər insanlar üçün müqəddəs deyilsə, o cəmiyyətdə çox şey tənəzzül eləyib artıq. Və həmin cəmiyyətdə də insanlar laqeyddir dini dəyərlərə qarşı. Bunların suqut eləməsinin amilləri nə idi? Çoxdur. Bir neçə dənəsini bugün deyərəm, Allah nəsib eləsə, ki, nələr bunlar bu vəziyyətə qoydu və o şeyləri düşünmək lazımdır. O şeyləri özümüzdə axtarmaq lazımdır. İnanın Allaha, bəzən bizə adı gələn mövzular var ki, insanı Allah vəlisinin qarşısında laqeyd eləyir, insanı dini dəyərlərin qarşısında laqeyd eləyir və bundan böyük bədbəxtlik yoxdur, bundan böyük tənəzzül yoxdur, bundan böyük suqut yoxdur. Bunları da biz gərək düşünək, bunları da biz gərək öz həyatımıza bir baxaq, axtaraq, görək, bizdə vəziyyət necədir, bizdə o dini dəyərlərə qarşı diqqət necədir, onları nə qədər müqəddəs bilirik və s. kimi məsələlər. Xanım Zəhra özü səbəblərini bəyan edir. Mən istəyirəm bu xütbəni Xanım Zəhranın öz diliylə, özünün gətirdiyi səbəbləri, özünün göstərdiyi amillərlə bu xütbəni edeyim. Ki, niyə cəmiyyət bu qədər suqut elədi? Bir Məsihi xanım Zəhra üçün kitab yazıb. Süleymani Kəttani. Orada belə bir söz yazır, deyir, elə fikirləşməyin ki, Zəhranın xütbəsi ancaq məsciddəkilərə aid idi, məsciddəkilər üçün idi. Elə fikirləşməyin, xanım Zəhranın xütbəsi ancaq Mədinəlilər üçün idi. Elə fikirləşməyin, Zəhra ancaq orada olanlara xitab eləyirdi. Yaxşı söz deyir. Biz də həqiqətən də xanım Zəhranın o xütbəsini elə fikirləşməyə ki, o elə oradakılara xitab eləyir, onu eşidənlərə xitab eləyir. Əsrlər keçsə də belə bir xütbə təhlil olunmalıdır, təhlil eləmək lazımdır və hər kəs də gərək özünə aid eləsin, özünə baxsın. Xanım Zəhra bir neçə amil göstərir. Bu amillər səbəb oldu, bu insanlar bu qədər tənəzzül elədilər ki, bu din bu qədər zəhmətlərlə bizə gəlib çatıb.
bizim əlimizə çatıb. Bu din əmanətdir bizə. Bizə əmanət ediblər bunu. Bu bizim şəxsi malımız deyil. Ürəyimiz necə istəsə bu dinlə elə rəftar eləyək. Ürəyimiz necə istəsə bu dinin adından danışaq, cürət eləyək. Bu din əmanətdir. Dindarlar gərək fikir versinlər, bu amillər dindarların arasında olmasın. Çünki bu amillər səbəb oldu, həmin cəmiyyət tənəzzül elədi. O qədər tənəzzül elədi ki, xanım Zəhranın sözünü belə qəbul eləmədilər. Və xanım Zəhranın sözü o zaman üçün deyil. Ancaq o kütlə üçün deyil. Ancaq o cəmiyyət üçün deyil. Həm də bugünkü günümüz üçündür. Bu günümüz üçündür bizim. Birinci amil xanım Fatimə Zəhra bunu göstərir, buyurur. Fələm məxtəyarallah li nəbiyyihi darə ənbiyai və məvə əsfiyai zəhərət fikum həsəkətun nifaq. Birinci amil nifaqdır. Sizin içinizdə nifaq qalıb, nifaq var. Münafiq dini dəyərlərə zərbə vuracaq. Kafirdən fərqlidir. Kafir münafiqə baxanda yaxşıdır. Kafir qabağında dayanıb, bilirsən nə olduğun. Kimliyi bəllidir, kafirdir. Qəbul eləmir, küfr eləyir. Münafiq kafirdən təhlükəlidir. Və kafir münafiq qədər zərbə vura bilməz. Ən çox zərbəni bu dinin içində münafiq simasında olan insanlar vura bilər. Çünki münafiq ikiyüzlü deyil, münafiq ümumiyyətlə üssüzdür. Su kimidir, hansı qabın içinə düşdü, o qabın formasını alır. Bax, münafiqin xisləti bu cürdür. Kafirin rəngi də bəllidir, forması da bəllidir məcazi mənada. Amma münafiqin rəngi bəlli deyil. İnsan təyin eləyə bilmir ki, ümumiyyətlə, hansı rəng dəsən bir rəngivi de bilək. Hər şəraitə uyğun rəng ala bilər. Hər məkana uyğun rəng ala bilər. Hər vəziyyətə uyğun rəng ala bilər. Hər vəziyyətə görə düşə bilir, hər rəng də ola bilir. Üssüzdür. Rəngsizdir, hər rəngi var. İki üzlü deyil, çox üzlüdür. Hər mühitin rəngini özünə götürə bilir. Hər mühitə uyğun dəyişə bilir. Onun mənafeyi anbaan dəyişir. Və hər şeydə mənafeyinə görə ölçür. Orada mənim mənfəətim nədir? Bilirsiniz, niyə formasızdır münafiq? Çünki mənfəətçil insandır. Mənfəətçil olduğuna görə, mənfəətinə görə hər formaya düşə bilir. Onun üçün artıq dəyər anlayışı yoxdur ki, bu dəyərdir, bu dəyərin qarşısında itaət eləmək lazımdır, bu dəyərin hörmətini saxlamaq lazımdır, bu dəyər, onun üçün dəyər anlayışı yoxdur, onun üçün mənfəət anlayışı var. O dəyərləri də yaşasa, onu da mənfəəti üçün yaşayır. Əgər o dəyər onun mənfəətinə xeyir verirsə, o dəyər onun mənfəətinə bir faydası varsa, o dəyəri yaşadar. Amma o dəyər yaşasın deyə yox. Oradan onun mənfəəti var deyə. Bax, bu təhlükəli xüsusiyyətdir. Ki, insan dəyəri də mənfəətinə görə yaşadır. Ona görə üssüzdür. Görsən, tanıya bilmirsən. Kimdir münafiq, tanıya bilmirsən. Elə yumşaq danışır, amma qəlbi tabi deyil o danışığa. Uyğun deyil, qəlbi uyğun deyil danışdıqları ilə. Üzvə tərifləyir, amma arxanca başqa sözlər danışır. Səni görəndə mehribandır, amma içində sənə məhəbbəti yoxdur. Bu təhlükəlidir. Münafiq o kəsdir ki, zahirdə özünü müsəlman kimi göstərə bilir, göstərir də. İslamdan danışır, hədistən danışır, ayədən danışır, batində kafirdir danışdıqlarına.
batində öz qəlbinin öz danışdığına əqidəsi yoxdur, inancı yoxdur, öz danışdığına öz inanmır. Təslimiyyət yoxdur, qəlbinin danışdıqlarına təslimiyyəti yoxdur. Həmin nifaq idi ki, Qədirxumun müqabilində dayandı. Qədirxumun qarşısında dayanan insanlar deyildi, insanların içində olan nifaq idi, gəldi Qədirxumun qarşısında dayandı. Qədirxumun alternativində, qarşısında səqifəni düzəldən xüsusiyyət nifaq idi. O nifaq gəldi Qədirxumun müqabilində səqifə düzəltdi. Zahirdə müsəlmanlar Qədirxumda Əmir Əl-Mominə beyyət elədilər. Amma qısa bir müddət sonra, çox qısa bir müddət sonra hücum elədilər xanım Zəhranın evinə. Xanım Zəhranın qapısını yandıranlar Peyğəmbərin zamanında içərlərində qalmış küfrü üzə çıxardırdılar, nifaqı üzə çıxardırdılar. Onlar Əlinin vilayəti elan olunanda kafir olmadılar ki. Əvvəldən küfr onların içində idi. O küfrlə yaşadılar. Münafiq kimi yaşadılar. O nifaq gəldi yandırdı o qapını. O nifaq yandırdı. Əlini Qədirxumda təbrik eləyənlər və eləyəndən sonra Əlinin əlinə kəndir bağlayıb məscidə aparırdılar. Hansı bir cəmiyyətin içində baş verirdi bu? Əmir Əl-Mömininin özünü təbrik eləyənlərin arasında, içində həmin Əlinin əli kəndirli məscidə gedirdi Əli. Bu elə eyni cəmiyyətin içində baş verir. Bir cəmiyyət 2-3 ay bundan əvvəl Əmir Əl-Mominini imam kimi təbrik eləyir və həmin cəmiyyət 3 ay sonra, misal üçün, həmin Əlinin əlinə kəndir bağlayır, həmin cəmiyyətin içində, Əmir Əl-Mominini təbrik eləyən cəmiyyətin içində onu məcbur beyyət üçün məscidə aparırlar. İkisi də bir cəmiyyətin içində baş verir. Demək, bu cəmiyyətin içində ən çox kök atmış xüsusiyyət nifaqdır, münafiqdirlər. Özü o qədər çətindir bunu təyin eləmək. Allah Peyğəmbərə deyir, sənin də yanında münafiqlər var. Sən tanımırsan onları. Peyğəmbər buyurur, mən ümmətim üçün kafirdən qorxmuram, münafiqdən qorxuram. Kafir çox qorxuludur, amma münafiq qorxuludur. Çünki münafiq gəlib deməyəcək ki, mənim niyyətim fəsad eləməkdir, mənim niyyətim başqadır. Münafiq gələcək, dini sözlər danışacaq, amma din üçün danışmayacaq. Dindən danışır, dinin xeyrinə görə danışmır. Dindən danışır, dinin mənfəəti üçün danışmır. Dindən danışır öz mənfəəti üçün. Bu çox təhlükəli bir şeydir. Hədisdə var, Peyğəmbərin deyir, ömrünün axırları idi, gəldi məscidə artıq insanlarla sağollaşsın. Burada mən artıq məscidə gələ bilmirəm. Kimin mənə nə sözü varsa, nə sualı varsa versin. Bir nəfər qalxdı yerindən, dedi ki, ya Rəsulallah, inni rəculun kəzzab. Mən çox yalancı adamam. Öz eybini bilir də, bu da bir həddə, bu da yaxşıdır heç olmasa. Dua eləyir, mənim bu xüsusiyyətim məndən geçsin. Peyğəmbər buyurdu, Allahum mərzuqni sidqa. Allah sənə sədaqəti ruzi eləsin, düz danışmağı ruzi eləsin. Biri qalxdı yerindən, dedi, ya Rəsulallah, mən çox yatıram. Çox yatdığıma görə də çox ibadət eləyə bilmirəm. Dua eləyin, bu xüsusiyyət məndən geçsin. Peyğəmbər buyurdu ki, onun üçün də dua elədim. Biri durdu yerindən, buyurdu, ənə rəculum münafiq. Mənim içimdə nifaq var, mən münafiq adamım. Dua eləyim, bu nifaq məndən geçsin. Bunu demişdi, bir başqası yerindən qalxdı, özün tutdu özünə münafiq deyənə. Dedi, otur yerə, niyə cəmatın içində öz abrıvı aparırsan? Kim bilirdi ki, səndə münafiqlik var? Niyə deyib özünü pis eləyirsən? Peyğəmbər özün tutdu o münafiqi tənbih eləyənə, danlayana, buyurdu ki, insanın dünyada abrının getməyi daha yaxşıdır.
nəinki qiyamətdə abrının getməyindən. Düzdür, abrın getməyi yaxşı şey deyil. Amma qiyamətdə abrın getməyindən sonra qoy burada abrın getsin. Burada gəlib deyir, mən onun üçün dua eləyim, islah olsun, bir çıxış yol axtarır ən azından. Amma bu nifaqı içində qiyamətə qədər aparsa, içində saxlasa və orada gedib açılsa ki, bunun içində nifaq var, necə olacaq? Oradakı insanın üzrü qəbul deyil. Oradakı insan islah eləmək fürsəti yoxdur. Düzdür, yaxşı şey deyil insanın abrın getməsi. Amma qiyamətdənsə burada getməyi yaxşıdır. Düzəldəsən, yoluna qoyasan, islah eləməyə çalışasan. Xanım Zəhra buyurur ki, birinci xüsusiyyət ki, siz cəmiyyət olaraq tənəzzül eləyib gəlib bu vəziyyətə çatdınız ki, mən dəvət eləyirəm, gəlmirsiniz, imam müdafiə eləmirsiniz, Allah vəlisini müdafiə eləmirsiniz. Sizin suqut eləməyinizin bir səbəbi budur ki, sizin üçünüzdə nifaq var. Nifaq qalıb sizin üçünüzdə. Bu bir. İkinci amil xanım Zəhra buyurur ki, tərəqtumu kitabəllah. Siz Qur'anı tərk elədiniz. Və nəbəztumu vərəə zuhurukum. Qur'an sizin rəhbəriniz olmadı. Qur'an sizin həyatınızın əsas hissəsinə çevrilmədi. Qur'an sizin işinizə yarayanda siz ondan istifadə elədiniz. Qur'an sizə lazım olanda siz Qur'ana tərəf müraciət elədiniz. Lazım olmayanda Qur'an yadınıza düşmədi, üzünü açmadınız, Qur'anın içindəkiləri saymadınız, hörmət eləmədiniz, harası lazım oldu, orasını başladınız dəyişdirməyə. Yox, Qur'anda bu yoxdur, varsa bu mənadadır. Qur'an sizin üçün öndə gedən kitab olmadı. Siz o qədər tənəzzül elədiniz ki, gəlib Quran içində dəyişməyə çalışırsınız. Özünüzü Quran mütəxəssisi hesab edirsiniz. Ayəni də məna eləməyə cürət edirsiniz. Kəlməni də məna eləməyə cürət edirsiniz. Quranın bu mesajı bu mənanı vermir. Hardan bildin? Hardan bu cürəti tapdın Quranın adından danışırsan? O, sən işin bu deyil, peşən bu deyil. Əzizim, get işindən məşğul ol. Sənə kim nə deyir ki, hər kəs öz sahəsində hörmətli olar, hər kəs başı çıxdığı sahədə hörmətli olar. Sənə nə qalıb ki, gəlib sən Quranın adından təfsir edirsən Quranı, hökm verirsən, cəmaata yol göstərirsən, yol başa salırsan? Quranı öz məqsədləriniz üçün, xanım Zəhra deyir, Quranı öz məqsədləriniz üçün vasitə elədiniz. Bir məqsədə çatmaq istəyirdin, Quranı vasitə edirsən. Bundan çox insan tənəzzül ola bilər. Peyğəmbərin sözünü kəsdiniz, dediniz Quran bizə yetər. Əgər o Quran sənə yetirdisə, o Quran buyurur Peyğəmbərin sözü vəhdi. O Quran buyurur Peyğəmbərə itaət eləyin, Allaha itaət elədiyiniz kimi. O Quran buyurur öz əmr sahiblərinizə itaət eləyin. Quran kifayət idi, sən Quran bu qədər sözü var idi. Amma siz həmin o əmr sahibinin əlinə bel verdiniz, dediniz ki, sən get yer qaz, quyu qaz, bağda işdə, hökum vermək bizdə idi, söz demək bizdə idi. Quranı sən vasitə eləmsən öz hədəfin üçün. Onu istəyir açıqlasın xanım Zəhra ki, niyə bu günə düşdünüz siz? Çünki Quran sizin üçün əsas olmadı. İndi biz özümüz fərd olaraq, cəmiyyət olaraq, gərək xanım Zəhranın bu sözü ilə, bu günümüzlə ora baxaq ki, Quran bizim üçün əsasdır mı görəsən? Görəsən, biz Quranı vasitə eləməmişik hədəflərimizə, məqsədlərimizə. Görəsən, Quran bizim həyatımızda bütün mövzuları təyin eləyən kitab kimi o funksiyanı daşıyır mı? Alimlərdən birinin bir qəşəng sözü var, deyirdi, mən Müminun surəsinin ilk 10 ayəsini oxuyuram, özümə qiymət verirəm. Allahın nəzərində müminin xüsusiyyətləridir də, o ilk 10 ayədə Allah müminin, Allahın dediyi müminin xüsusiyyətləri necə olur, onları deyir. Sonra deyir, ona, o ayələrə baxıram, sonra özümə baxıram, görüm mən özümdə bu ayələr varmı, yoxmu? Mən nə vəziyyətdəyim? Çünki mən də möminlik iddiası edirəm axı. İmam Sadıq əleyhissalam Cabirə buyurdu ki, Vəriz nəfsəkə ələ kitabillah. Cabir, nə vaxt özünü imtihan eləmək istəsən,
Quranla imtihan elə. Özünü yoxlamaq istəsən, Quranla yoxla. Özün Allah yanında hansı vəziyyətdə olmaq istədiyini başa düşmək istəsən, Quranla imtihan elə özünü. Allah özü şahid eləyir. Əfə bi hazəl hədis əntum mudhinun. Siz Allahın kəlamına qarşı boş, yüngül yanaşırsınız. Yüngül davranırsınız. Allahın kəlamı oyun oyuncaq deyil ki, belə yüngül yanaşıb keçirsən üstündən. Əgər Qurana əməl olunsaydı, yəqin bilin ki, Qədirxum tətbiq olunacaqdı. Çünki əlinin fəzilətləri Qurandadır. Qurana itaət olunsaydı, Bəni Üməyyə xilafət eləməzdi ki. Niyə cəmiyyət Peyğəmbərdən sonra bu qədər suqut elədi? Xanım Zəhra buyurur, ikinci amili budur ki, Quranı tərk elədilər. Üçüncü amil buyurur, Uzilətil hormətu min bədi. Peyğəmbərin hörmətini özündən sonra saxlamadız. Özə nə qədər ciddi və əhəmiyyətli məsələdir bu. Ki, xanım Zəhra and içir, buyurur, Vəllah ənnəzilətil kubra, vəl musibətül uzma, la misluha musibə. Buyurur, and içə. Buyurur, ən böyük müsibətdir bu. Bu, çox böyük bir müsibətdir ki, ümmət Peyğəmbərin hörmətini saxlamır. Peyğəmbərin hörmətini sındırdılar. Peyğəmbərin hörmətini sındıran adam Salmana hörmət eləyər, Malikəşlərə hörmət eləyər, Əmmara hörmət eləyər. Necə sındırdılar? Nə danışığına əməl elədilər, nə rəftarına əməl elədilər. Nə qədər Əmir Əl-Mümininin vilayəti barəsində hədis deyib Peyğəmbər. Xanım Zəhranı harda görsəydi, ayağına qalxardı. Əlindən öpərdi, deyərdi, bu mənim qızım Zəhradır, tanıyan tanıyıb, tanımayan tanısın. Hansına riayət elədilər? Ümmətin içində bir nəfər olmadı, sual versin ki, bu Peyğəmbərin əlini öpdüyü Zəhradır. Bu Peyğəmbərin ayağına qalxdığı Zəhradır. Hörmət eləyir bu ümmət Peyğəmbərə. Allah o qədər həssas yanaşır bu mövzuya ki, Peyğəmbərin hörməti qorunmalıdır. Sual, Peyğəmbərin bir nəfər hörmətini sındırsa, Allah ona necə baxır görəsən? Bir nəfər Peyğəmbərə hörmət eləmir, hörmətini sındırır. Allah necə baxır ona? Allahın ona baxışı budur ki, bu imanı yoxdur ümumiyyətlə. Hətta cüzi bir məsələdə. Rəvayətdə var, deyir, iki nəfər gəlmişdi Peyğəmbərin yanına. Peyğəmbər qəzavət elədi. Bir dənə baxın, görün, nə qədər sadə bir məsələnin üstündə ayə nə boyda böyük bir söz deyir. Zahirən sadə görsənən məsələ. Gəldilər Peyğəmbərin yanına. Peyğəmbər qəzavət elədi. Hökum verdi ki, Zübeyr əvvəl bağına su versin, sonra o birisi su versin. Peyğəmbərin yanından çıxdılar çölə, o birisi Zübeyrə dedi ki, mən Peyğəmbərin qəzavətini qəbul eləmirəm. Niyə? Dedi Peyğəmbər qohumbazlıq elədi. Bu adam demir ki, mən Peyğəmbərin peyğəmbərliyini qəbul eləmirəm. Deyir, Peyğəmbərin qəzavətini qəbul eləmirəm. Yəni, bir məsələdə verdiyi hökmü, o hökmü qəbul eləmirəm bir dənə. Ayə nazil oldu. Allah buyurur, fələ və rəbbikə la yu'minun hətta yuhəkkimukə fima şəcərə bəynəhum. Buyurdu Peyğəmbər, o ki bu sözü sənə dedi, sənin qəzavətini qəbul eləmədi, Allah deyir, onun imanı yoxdur. Niyə ilahi bu qədər bir məsələ sənin üçün bu qədər əhəmiyyətli oldu? Çünki Allah deməsidir, o Peyğəmbərin hörmətini sındırdı. Necə sən Peyğəmbərə deyə bilərsən ki, sən qəzavətini qəbul eləmirəm? Şeytan məgər Allahın hörmətini sındırmışdı? Bəyəm deyirdi ki, mən səni Allahlığı qəbul eləmirəm? Yoxsa dedi, mən qiyaməti qəbul eləmirəm?
ibadətə qəbul eləmirəm, 6000 il ibadət eləyib. Şeytan dedi, mən Adəmə səcdə eləmirəm. Bir dənə məsələ budur mənim üçün. Yəni Adəmin vilayətini qəbul eləmirəm. Adəm mənim üstümdə vəli olacaqsa, mən bunu qəbul eləmirəm. Bir dənə Adəmin vilayətini qəbul eləmirəm. Bu qədər suqut elədi. Yəni, sadə məsələ deyil. Xanım Zəhra buyurur, 3 dənə amil səbəb oldu ki, bu cəmiyyət bu qədər suqut elədilər. Gəldilər, müdafiə eləmədilər. Allah vəlisini vilayətə itaət eləmədilər. Və xanım Zəhranın başına gələn müsibətdə də durdular, müşahidə elədilər. Hamının gözünün qabağında, ümmətin, cəmiyyətin gözünün qabağında Peyğəmbər qızı ilə bu rəftar elədilər. Çünki cəmiyyət nifaq var idi. Çünki bu cəmiyyətin içində Quran bunların əsas kitabı deyil. Özlərinə rəhbər bilmirlər Quranı və bu cəmiyyət Peyğəmbərin hörmətini qoruyub saxlamır. Və bu üç dənə xüsusiyyət əgər bir cəmiyyətdə olsa, mümkün deyil o cəmiyyət Allah vəlisinin yanında Allah vəlisinin vilayətini müdafiə eləsin. Və salamu aleykum və rəhmətullahi və bərəkatuh. Dərgah-ı zülm ilə yanan Dur-ey pəhlus-ı sınan Rüxsar-ı gül kimi solan Aç göz-i gəddi kəman Dağlısın öndə Fatimə Qaldı əsrar nihan Dərdünlə nacəh olmadın Vay mənə oldu olan Məhzunəm oxun cigərəm Hicründə nə didətərəm Aç gözəm oğul Dərdün əcəb oldu giran Ey vay mənə Fatimə can Aç gözəm oğlu van Aç gözəm oğlu van Axşamlar gün batan zaman Sənsiz qəlbim darıxır Ətfalımın həzin-həzin Ahi əflakə çıxır Mismar o qanlı asitan Didəmdə cilvələnir Həm nalə mənlə Zeynəbu Gülsümün əşkünəlir Aramişi dərdüm Mən bir gəzə ya verdüm
At göz əm oğluban Olmuş gözümə bir bahar Hicründə göz yaşım axar At göz əm oğluban At gözəm oğluvam Rönəq vermişidin hər zaman İclalı izzətimə Kaşanəm də çox incidin Dözdün hər zəhmətimə Tapşırdım tirə torpağa Cismi məcruh bimən Rahat yad mətfənündə ey Gəmlən qəddi bükülən Qəmdi də həzin balalar Ahi ürəyim yaralar At gözəm oğluvam Ey bağ o bəhar əli Ey can o nicar əli At gözəm oğluvam At gözəm oğluvam Dildə ya Fatimə Dildə ya Fatimə Yara sənə xatirdi xanım Olmuşuq, olmuşuq məzd-i təvəlla Sənə xatirdi xanım Bu təcəmmə, bu təcəlla Sənə xatirdi xanım Ərzi hacat-i əhibba Sənə xatirdi xanım Özün imza elə sevda Sənə xatirdi xanım Fatimiyyə ələmin Fatimiyyə ələmin İldə edər aşıq vəfayan Sənin adınla ki sənsən şərəfi əhl-i vilan Qəlbimizdə yazılıb Qəlbimizdə yazılıb Ya Əli, o, ya Zəhra Şahid ol bu sözə ey Madəri Şahi Şühədan Rozələr ki onu bərpan Sənə xatirdi xanım Ey gecəyə dəfn olunan Ey gecə dəfn olunan Var nə niyazun hərəmə Ey gecəyə dəfn olunan Ey gecə dəfn olunan Var nə niyazun hərəmə Qoy idamə verə düşmənlər daim sitəmə Yazarıq biz aduvi həm ürəyə, həm ələmə Edərik həqq
təqvi elan ərəb ilə əcəmə xilqəti Adəm o Həvva sənə xatirdi xanım Könlüm istir gələ Könlüm istir gələ Məhdi yox ya rozə sənə Şərqidən qərbə çəkə Qarə zəmin o zəmənə Verə eylaniyə xəlqi yığa əsli vətənə Dər o divarə baxanda deyə can qəmlənə Gər olub, gər olub aşıqın Əzadar sənə xatirdi, xanayın. Ah, o gündən ki, ədu Yəsribə tufan saldı, Mürtəza asiman altında adamsız qaldı. Gecə yari, yedi nəfər cininə tabut aldı. Gecənin bir aləmində, bəlkə də bu gecədir, Mola Əmir Əl-Möminin yedi nəfərinə, iki dünya xanımın aparı dəfnə eləyə, köməksiz canı və qurbu. Məzlum Əliyyəm Nimişəb yedi nəfər zeyninə tabut aldı Görəm oğlum dedi Zəhra nə pərişan haldı Mola Əli dilə gəldi Olsa zindan mənə dünya sənə qadirdi xanım İstəyirəm Mola Əmir Əl-Möminin ağanın öz dilicən rozə deyən bu gecə Aləmlər sənə qunubu Belə baxdı xanımın cənazəsinə Ey mələklər gözünün nuri Hüseynin anası Ey Xədicə başının tacı Peyğəmbər balası Ey qocaldan məni aləmdə o gizlin yarası Gecələr qəbri və mehmandı yetimlər adası Qoyam oğlum qala təna sənə qatırdı xanım Vay zəra Özgə sənsiz Gələ məndən çəkən az istəmirəm Fədəyim getdi o mülkə nə niyaz istəmirəm Adıma səbt olan şeşdən ki hicaz istəmirəm Ölməyə müşidəriyəm Ömrü uzun istəmirəm Ay zəra Qorxuram sənlə zora bu dünyada çox yaşayam, ay xanım. Gerçi qəlbim yanır amma sənə xatirdi xanım. Bir gecə Zəhra Bir gecə mənzilə gəl Bir gecəyə mənzilə gəl, dildəki tabu təbəbə, gəl balalara bax, nafilə
Həm o qey əllərdəki çadır cəbə var. Ey öz üstadı evində açılan məktəbə bax. Həsən ağızlədir, yana yanadır, layla cavan anam, layla. Həsən ağızlə deyir, bir də Hüseyin Zeynəbə bax. Evdəki qəmli qəzaya sənə qatırdı qanı. Gəl balalar və baş cəzər. Ay, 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 ay. Gah Zeynəb əlini təkiyə edir divarə. Niyə? Görürəm, balam Zeynəb əlin qoyur divarə. Görsədir yar əli yol getmək üzərə, deyir anam belə yol yeriyərdi. Amma xəstə halı ilə yol yeriyərdi, divardan tutub yol yeriyərdi. Görsədir yar əli yol getmək üzərə, Həsən küçə dilsin danışır qızlara. Belimi Fatimə sındırdı sınıq quşvarə, gəl bir də bu qəm üzmə sənə qatırdı xanım. Ey vay zəra, səslədiyəm oğlu, gəl əyləş, Zəhranın sənə vəziyyəti var əm oğlu. Xuda hafiz edir, Xuda hafiz ey qərib Mədinə, Xuda hafiz ey qərib Mədinə, səni tapşırdın Xudayı müminə, səni tapşırdın Xudayı müminə. Gəl ey dildar ey bəlakeş əm oğlu, başım üstə bir dəmə iləş əm oğlu, gözün yaşın tökürək sərin olsun və illa sönməz bu ateş əm oğlu. Mənim tacdarım Xuda hafiz, köməksiz nicarım Xuda hafiz. Xuda hafiz ey qərib Mədinə, Xuda hafiz ey qərib Mədinə, səni tapşırdım Xudayı müminə. Mənim tacdarım Xuda hafiz, köməksiz nicarım Xuda hafiz. Əm oğlu, bu müddətdə dözdü hər qəmə zəhrə, adın daim etdi zəmzəmə zəhrə. Qəsəm olsun Zeynəb o Həsənəyinə, vüsalın verməz min aləmə zəhrə. Yetib ehtizarım Xuda hafiz, köməksiz nicarım Xuda hafiz.
خدا حافظ ای غریب مدینه، سنی تو ابشردم خدای معینه، سنی تو ابشردم خدای معینه، منم تاج دارم خدا حافظ، کمیسیز نیجارم خدا حافظ. ام اغلی دمم سندی شه بریم سن خاطر، یانار بلبل او دا گلشن خاطر، özüm verdim mühsünü sənə qurban، əli səndə səbr elə mənə xatir، əli səndə səbr elə mənə xatir، gedib ixtiyarım xuda hafiz، köməksiz nicarım خدا حافظ. خدا حافظ ای غریب مدینه، سنی تبشردم خدای معینه، منم تاج دارم خدا حافظ، کمیسیز نیجارم خدا حافظ. خدا حافظ ام اغلی گردم اولا امیر المومنین اله یانا یانا اغلی، اغلام ام اغلی بانالارم باقلار، سبر اله ام اغلی، حلال ایله منی حلال ایله. Qayıtmayan müsafirəm yol üstüyəm، sən ağlama həlal elə əm oğlu zar o xəstiyəm، sən ağlama sən ağlama əm oğlu can sən ağlama sən ağlama sən ağlama əm oğlu can sən ağlama sən ağlama، bu axərin nəfəs eşid ürək sözün vəfa şüar، mən olmasam da lütfikir dicarə ol ümidi var، bu dörd yetimənin sənə əm oğlu ehtiyacı var، balalara əni sopayı bəsliyəm، sən ağlama sən ağlama əm oğlu can sən ağlama sən ağlama sən ağlama əm oğlu can sən ağlama sən ağlama، bu eşq caməsin nəhifi cismidən soyanmırım، bu ittifaqa vəslimiz olur tamam inanmıram، dizimdə yoxdur taqətim əyağəday duranmıram، yazım bu idi dəhridən qəsəsliyəm، sən ağlama sən ağlama əm oğlu can sən ağlama sən ağlama sən ağlama əm oğlu can sən ağlama sən ağlama، nə izzət o kəramət eyləyib xuda،
əta sənin, həmin səbəbdir Fatimə olubdur müb təlazənin. Nə qol, nə sinə, ya Əli canım olam fəda sənə. Nə qol, nə sinə, ya Əli canım olam fəda sənə. Sənin yolunda canidən gözəşdiyəm, sən ağlama, sən ağlama, əmoğlucan, sən ağlama, sən ağlama, sən ağlama, əmoğlucan, sən ağlama, sən ağlama. Mənim qolum sınıb, əmoğlucan, dilin darıxmasın, yanıqlı qəlbimi belə bəla kəmən disıxmasın. Gülün xəzan olub, gözün yaşı üzərə axmasın. Azalla qul, nəzar edin şikəstiyəm, sən ağlama, sən ağlama, əmoğlucan, sən ağlama, sən ağlama, sən ağlama, əmoğlucan, sən ağlama, sən ağlama, sən ağlama, sən ağlama. Balam Hüseyn ara, əmoğlu xaki kər, bəla haro. Varım xəbər, bəla çölündə var nə qəm, limacəram. O yerdə Zeynəbim düşər qəmə olar, günü qara. O yer, əgər o yerdə vah Hüseyni səsliyəm, sən ağlama. Gəl ölürəm, çoxdur sözüm, əmoğli, əmoğli. Gəl ölürəm, çoxdur sözüm, əmoğli, əmoğli. Ağla mənə, bağla gözüm, əmoğli, əmoğli. Ağla mənə, bağla gözüm, əmoğli, əmoğli. Mən gülü pərpər şödey, fəraqəm, fəraqəm. Day bu nəfəs çəkməyə yox, əlaqəm, əlaqəm. Evdə sənə axşamacan, qonağəm, qonağəm. Birdi gecə ilə günüzüm, əmoğli, əmoğli. Gəl ölürəm, çoxdur sözüm, əmoğli, əmoğli. Gəl ölürəm, çoxdur sözüm, əmoğli, əmoğli. Ondakı o çəkdi şərər qapımda, qapımda. Vurdu qəza zəngə qədər qapımda, qapımda. Fizzə bilər oldu nələr qapımda, qapımda. İndi də bimarəm özüm, əmoğli, əmoğli. Ayrılıram ayrılığa, nə çarə, nə çarə. Day görə bilməm üzvi, dübarə, dübarə. Düşdü bu yorğun nəfəsim, şümarə, şümarə. Vay necə səndən əl üzüm, əmoğli, əmoğli. Gəl ölürəm, çoxdur sözüm,
əm oğlu, gəl ölürəm çoxdur sözüm. Əm oğlu, nalövi məxsəldə göyə ucaltma, ucaltma. Quslımı versin başıma, əl atma, əl atma. Tənlə nəzə köynəyimi çıxatma, çıxatma. Pərdəli qalsın bu sözüm. Əm oğlu, əm oğlu, dərdimi dildən ağaza, bilərsən, bilərsən, tək oturub göz yaşını silərsən, silərsən, qəbrimin üstə gecələr gələrsən, gələrsən, ayrılığa yoxdur dözüm. Əm oğlu, əm oğlu, mənsiz uşaqlar ki fəqan salarlar, salarlar. Ətrimi yanmış qapıdan alarlar. Ətrimi yanmış, ətrimi yanmış qapıdan alarlar. Bu gecədən, bu gecədən day anasız qalarlar. Qaldı Hüseynim də gözüm. Əm oğlu, əm oğlu, Gülü Taha yaralı ya Zəhra, əli qalıb tənha Fatimə can. Gülü Taha yaralı ya Zəhra, əli qalıb tənha Fatimə can. Qəmi üzmə ey İsməti Kübra, əşkim olub dərya Fatimə can. Düşüb sən eldən aralı Zəhra, düşüb sən eldən aralı Zəhra, məzarə getdin yaralı Zəhra, məzarə getdin yaralı Zəhra. Qapı yandı, zülmərşə dayandı, sinə yaralandı Fatimə can. Duramandı, ürək dolu qandı, Hüseyni gərandı Fatimə can. Duramandı, ürək dolu qandı, Hüseyni gərandı Fatimə can. Düşüb sən eldən aralı Zəhra, düşüb sən eldən aralı Zəhra, məzarə getdin yaralı Zəhra, məzarə getdin yaralı Zəhra. Bir şəkibəm vətəndə qəribəm, müştaqi həbibəm Fatimə can. Gülü Yasim dağıldı əsasım, səndən bir nəsibəm Fatimə can. Gülü Yasim dağıldı əsasım, səndən bir nəsibəm Fatimə can. Səni gətdim Bəqidə gizlətdim, vəfamı görsətdim Fatimə can. Evə getdim Bəqiyə qəyitdim, hey dərdi dil etdim Fatimə can. Düşüb sən eldən aralı Zəhra, düşüb sən eldən aralı Zəhra, məzarə getdin yaralı Zəhra, məzarə getdin yaralı Zəhra. Həsən ağlar, Hüseyn sinə dağlar, əşkin üzə bağlar Fatimə can. Həsən ağlar, Hüseyn sinə dağlar,
əşinüzə bağlar Fatimə can. Yat yaralı, əlidən aralı, qalsın mənə dağlar Fatimə can. Yat yaralı, əlidən aralı, qalsın mənə dağlar Fatimə can. Düşüb sən eldən aralı Zəhra, düşüb sən eldən aralı Zəhra, məzarə getdün yaralı Zəhra, məzarə getdün yaralı Zəhra, məzarə getdün yaralı Zəhra. Canı xilqət Fatimə, ülqüyü ismət Fatimə, baniyə üzmadır. Babi Hacət Fatimə, nəsli nəcabət Fatimə, nuri du aləmdir. Babi Hacət Fatimə, əsli nəcabət Fatimə, nuri du aləmdir. Ruhi ətəynəyə bax, banuyi bi həmtəyə bax, şəkəddə ələmdir. Bizlərə gər payəndə, zilli inayatindədir, qədri müsəlləmdir. Zikri ya Zəhra, dərdi dünyaya, eyni yer dərman. Zikrilə adın, olsa dərdün ey, salik iman. Zəhra ya Zəhra, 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 Zəhra ya Zəhra. Bildi kim şəxsiyyətin, bu şahı kari xilqətin, dil açdı təhsinəm. Surəti nurul yəqin, sirətdə xətmil mürsəlin, Allaha ayinə. Dər ki, qılsan rəfətin, kafidi etsən söhbətin, dünyaya həm dinə. Tutbət olunda mənin, asan olar müşkünlərin, dil atsa aminə. Zikri ya Zəhra, dərdi dünyaya, eyni yer dərman. Zikrilə adın, olsa dərdün ey, salik iman. Zəhra ya Zəhra, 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 Zəhra ya Zəhra. Rəbbən asidil rüba, həm ibtida, həm intiha, zeybini yayışdir. Əhli işgə rəhnuma, əhli vilaya hakəza, qabə qəşayişdir. Qılbətulə iltica, aləmdə ol hacət rəva, müştaq haqişdir. Hər şəbi həngəm dua, zikritsən adım bərmələ, həmd o sitayişdir. Zikri ya Zəhra, dərdi dünyaya, eyni yer dərman. Zikrilə adın, olsa ödərdün, salik iman. Zəhra ya Zəhra, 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 Zəhra ya Zəhra. Əs-salamu ələk ya Fatimətü Zəhra. Allahümə salli alə Muhammedin və ali Muhammed və əccil fərəcəhum. İlahi, and verirəm səni öz böylüyü və əzəmətü və izzətü və cəlaluva. Peyğəmbər, Ali Peyğəmbər, Əhl-i Beyt əleyhimüssəlamın, xüsusən Həzrəti Fatimi Zəhra salamul əleyhanın sənin yanında olan məqamına, hörmətinə and verirəm ilahi. Bu gecə dərgahı və qalxan əllərimizi üstümüzə boş qaytarma. İlahi pərvərdigarım, xanım Zəhra salamul əleyhanın o gizlin qəbrinin ehtiramına xatir pərvərdigarım, hər kəsin nə müşkülü, nə hacəti var, müşküllərin asan eləyib, hacətlərin qəbul eləginən.
İlahi pərvərdigarəm, çətin müşkül işlərimizi özünə asan elə günən. İlahi pərvərdigarəm, aqibətimizi xətmi bir xeyr elə günən. Xanım Zəhra salamül əleyhanın hörmətinə, xəstələrə, xüsusən nəzərdə olan xəstələrə şəfaya acil inayət elə. İlahi pərvərdigarəm, and verirəm öz böylüyə, əzəmət və tamam qərib qürbət yerdə olanlar, xüsusən əsgəri xidmətdə olanlar, xüsusən elm dalıcan, ruzi dalıcan gedənlər Allah sağ salamat öz əzizlərinə, ailələrinə qovuşdur cinan. İlahi pərvərdigarəm, hər kimin qəlbində nə niyyəti var sənə bəllidir, qəlbləri bilən sənsən, alimsən Allah, böylüyün xatirinə hacətlərimizi qəbul elə cinan. Bizləri dünya və axirət Quran və Əhl-i Beyt əleyhimüssəlamdan kənar düşməyə izin vermə cinan. İlahi pərvərdigarəm, böylüyün əzəmətun xatirinə, izzətun xatirinə Allah halal bərəkətli, bol ruzi mərhəmət elə. Şəhidlərimizin ruhların biz tərəfdən şad elə cinən. Allah onların ruhların bizlərə duası qərar ver cinən. Onların yaxınlarına, ailələrinə, əzizlərinə səbri cəmil inayət elə cinən. Məqamları alidir, dəhadan mütəali qərar vericinən. İlahi pərvərdigarəm, qazilərimizə şəfa və səbr inayət eləcinən. İmam-ı zəman ağanın zühurun təzil eləcinən. O həzrətin qəlbin bizdən razı eləcinən. Allah hər yerdə ki, iki dünya xanımı həzrəti Fatimi Zəhra salamül əleyhanın adına məclislər təşkil olunur. İlahi pərvərdigarəm, xidmətlər təşkil olunur. O məclislər, o xidmətləri uca dərgahında ali dərəcədə qəbul elə. Bizim də bu xidmətimizi o qəbul olunmuşlardan qərar ver. Allah and verirəm böylüyə, əzəmətüə bizləri bir an olsun belə nəfsimizin öhdəsinə buraxma inşallah. Etdiyimiz dualar, hacətlərimiz, niyyətlərimiz ilahi dərəcədə qəbul. Ölənlərimizin ruhları şad və bil qəffar əl. فاتحتي مع الصلوات